Halda. Beləliklə biz bugün yeni qoşulanlar artıq 110 nəfərik sayımız. Elmira xanıma xüsusi salamlar buradan. Burcu xanıma salamlar. Artıq biz başlamışıq və mən qeyd etmək istəyirəm ki, bizim sayımız artıq 120 nəfərdir. Səs kimdə yoxdur səs? Səbuhəyə də salamlar, zəhmət olmasa deyin. Ağdaşdan və Ağdaşlı fabirlikçilərdən salamlar. Bütün regionlarımıza salamlar, Ağdaşa da xüsusən. Şəhanə xanım deyir, hamınızı salamlayıram. Bəli, səs gəlir. Səbuhə xanım deyir ki, səs gəlir. Və biz başlayırıq. Bugün biz fabirlik şirkətinin 10-cu kataloqunun nəticələrini səsləndirəcəyik. Bakıdan Qarayev tərəflərə deyir Vüsal. Elə mən demək olar ki, elə o rayonda yaşayıram. Biz qonşuyuq Vüsalın əslində. Aha. Və mən sizə böyük qürur hissi ilə artıq çatdırmışam. Artıq sosial şəbəkələrdə də biz görmüşük bu xəbərləri. Amma bir daha da xüsusi vurğulamaq istəyirəm ki, 2020-ci ilin 10-cu kataloqda son 3 ildə Fabirlik Azərbaycan şirkətinin satışlarında son 3 ilin ən yüksək rekordunu vurub. Mən sizin hər birinizi buradan təbrik edirəm. Özümü də təbrik edirəm. Bütün məsləhətçilərimiz, bütün regionlarımız, bütün direktor və daha yuxarı səviyyədə olanları, o cümlədən də bizim hər bir əməkdaşımızı, hamının kimin ki, burada bir zərrə qədər də əməyi varsa, buradan hamı minnətdarlığımı bildirirəm. Çünki Natalya xanım, здравствуйте. Çünki Natalya xanım Katardan danışır özdə, bildiyim kimi. Mən qeyd etmək istəyirəm ki, bu nəticəmiz bütün şirkətlərə cavabımızdır. Bu nəticəmiz bizim hansı gücə qadir olduğumuzun sübutudur. Və bu nəticələrimiz sizin zəhmətinizlə qazanmış və sözünüzü deməyinizin nəticəsidir. Amma mən düşünmürəm ki, bu son nəticədir. Mən hələ də düşünürəm ki, biz öz sözümüzü deməmişik. Hələ bizim artmağa çox yerimiz var. Və mən bilirəm ki, biz bir nömrəli şirkət olaraq onu bir daha da təsdiqlədik. Çünki 2020-ci ilin 10-cu kataloqundan keçən ili müvafiq dövrü ilə biz müqayisə etsək, bizim satış həcmimiz hələ bu öncə nəticələrdir. Bəlkə də ola bilsin ki, orada plus minus ola bilər. 120% biz artmışıq. Maşallah, məncə alqışlara dəyər. Bilmirəm, siz öz yerlərinizdə onları alqışlayırsınız. Bilirəm ki, alqışlayırsınız. Çünki bu bizim hamımızın qələbəsidir. Mən hər birinizi ürəkdən təbrik edirəm. Fəxr edirəm. Fəxr edirəm ki, bax, bizim şirkət elə yenə də birincidir. İnşallah daha da davamlı birinci olacaq. Davamlı deyəndə ki, daima birinci olacaq. Çünki bizim məsləhətçilərlə bu mümkündür və ancaq belə ola bilər. Bir daha da hamınızı təbrik edirəm. Sizin hər birinizə uğurlar arzulayıram. Və təbii ki, 120% satış olduğu halda, təbii ki, bizim şirkətimizin artıq necə deyim sizə, saf, şəffaf olduğunun nəticəsi də onun rütbələridir, yeni rütbələridir. Və mən böyük fəxr hissi ilə Turaç xanıma xüsusi salamlar. Bir yeni eli direktorımız vardı. Bu həqiqətən də çox böyük nəticələrdir.
Mən bugün təbrik olanları hamısını təbrik edirəm. O cümlədən də onların strukturlarında olan məsləhətçiləri də təbrik edirəm. Çünki həmin məsləhətçilər də burada onların zəhməti olub. O cümlədən də bütün onların nastavniklarını, yuxarıda duran hər bir kəsi, yəni direktor və daha yuxarı səviyyələrdə bizim dəyərli klubunun üzvlərini də xüsusi salamlayıram. Çünki hər bir kəsin burada əməyi olubdur. Beləliklə, mən istəyirəm siz qarşılayasınız. Bizim hələ bu kataloq artıq təsdiqlənmiş rütbələrimiz də vardı və düz 6 direktor öz statuslarını təsdiqləyiblər. 5 baş direktorumuz var və 2 gümüş direktorumuz var. Təbrik edirəm sizləri. Ümid edirəm ki, bu sizin sonuncu pilləniz deyil. Çünki pilləmiz çox, görürsünüz ki, ekranda da mən daim onu əks etdirirəm. Çünki siz biləsiniz ki, sizin hələ artmağa nə qədər yeriniz var. Çünki Faberlic imkanları hədsiz hüdudsuzdur. Hər şey sizin istəyinizdən, hər şey sizin həvəsinizdən asılıdır. Beləliklə, hazırsınız yeni açılmış statusları sədalamağa. Hazırsınız. Bilirəm, oradan biraz əks enerji də alım sizlərdən. Çünki hiss eləyirəm burada yazdıqlarınızı. Yenə də hiss etmək istəyirəm. Beləliklə, qarşılayın. Faberlic Azərbaycan şirkətinin açmış direktorlarımız Məmmədova Nazlı, Musayevlər Ayşən və Elşad, Bağırova Vəfa, Yaqubova Türkanə və Seyidova Mülkiyə, Əliyeva Svitlana, Ələkbərova Əkbərova Diləfruz, Vəliyeva Lalə, Əsədova Sevinç, Əlişzadə İnci, Yusifova Aybəniz, Məmmədyarova Əfsanə, Əliyeva Rəna, Əzimova Gülnar, bu elə son deyil. Misirxanova Təranə, Təxməzova Kəmalə, Əzizov Etibar, Nağıyeva Ləman, Əhmədova Leyla, Məmmədov Zahid, Ağayeva Ülviyyə, Xaniyeva Gülnar, Əskərli Ləman, Quliyeva Nurşən, Ruşanova Nuranə, Əliyeva Qiyafət, Sadıxova Səvanə, Həsənova Leyla. Və biz davam edirik. Yeni direktorlarımızın adını sədalayıram. Nəsibova Leyla, Ağayeva Gülbəniz, Səlimov Şahpəsənd, Bagirova Jalə, Mehdiyeva Nüşabə, Aslanova Şəhla, Abdullayev Emin. Mən bütün yeni statusunu açmış direktorları ürəkdən təbrik edirəm və 100% əminəm ki, onlar kvalifikasiyalarını davam edib, layiqincə təsdiq edəcəklər statuslarını. İnşallah beynəlxalq səviyyəsində də bizi hələ təmsil edəcəklər. Və biz keçid alırıq baş direktorlara. Bəli, burada bir söz səsləndi. Bizə də qismət inşallah. Əlbəttə, hər bir kəsə, mən ki, bu izdihamı hiss edirəm.